İlliyə gəlirə 8 milyon ABŞ dolları təşkil edən Bezmetal şirkəti Qızılbulaq yatağından hər ay 12 min ton filiz çıxararaq saflaşdırma kabinetində ilkin emaldan sonra Ermənistan aparıb. Orda təkrarlı emal olunan filizi dünya bazarında alıcılara təqdim edib. Bu isə həm də o deməkdir ki, qondarma rejiminin ixrazının 60, gəlirin isə 32 faizi Bezmetalzın payına düşür. Bu da ona əsas verir ki, şirkət çirkli pulların yuyulması ilə, narkotik dövriyyəsi ilə, silah alverilə ilə terrorizmə dəstəklə məşğuldur və bütün bunlar isə yalnız Azərbaycan dövləti, region üçün deyil, dünya üçün təhdiddir. Digər tərəfdən BMT-nin qəbul etdiyi davamlı inkişaf konsepsiyası, dayanıqlı inkişaf məqsədləri, ekoloji məsələlərə, ekoloji problemlərə ciddi yanaşma tələb edir. Yataqların qanunsuz istismarı Azərbaycan təbiətinə də ciddi ziyan vurur. Azersky peyklərinin təsvirləri vasitəsilə dəmirli mədən yatağının 740 hektar ərazisində Ermənlər tərəfindən qanunsuz olaraq geoloji kəşfiyyat, qazıntı-hasilat işlərinin və yeni infrastruktur elementlərinin tikintisinin aparıldığı müəyyənləşdirilib. Bunun nəticəsində çaylar və yeraltı suları ağır metallarla çirkləndirilib. Uzun illər bu ərazilərdə ekosidlər törədilib, yanğınlar təşkil edilib, suövzələri kimyəvi çirklənməyə məruz qalıb. Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazilərdə qanunsuz fəaliyyət və törədilən ekoloji terror beynəlxalq konvensiyalarda ziddidir. Xüsusilə hərbi konfliktlər zamanı mədəni dəyərlərin qorunması haqa konvensiyası 1907-ci ildə qəbul edilən 4-cü Haqa qaydaları, 1949-cu ildə qəbul edilən 4-cü Cenevrə konvensiyası qanunsuz fəaliyyətə qəti şəkildə imkan vermir. İşğal olunmuş ərazilər üzrə Cenevrə konvensiyası şirkətlərə uzun müddət işğal altında olan və Faktiki statusu aydın olmayan ərazilərdə mədən hasilatı aparmağı qadağan edir. Gövşən Əliyev, İlxan Novruzov, İqtisadiyyat xəbarları.